Mehriban Əliyeva hər il Gülistan Sarayında internat və uşaq evlərində tərbiyə alan, eləcə də qaçqın və məcburi köçkün uşaqlar üçün bayram şənlikləri keçirir, onları bir araya yığır, uşaqlarla bir süfrə arxasında əyləşir, səmimiliyi ilə onların könlünü alır. Bu unudulmaz görüşlər, Azərbaycanın birinci xanımı ilə çəkilən şəkillər uşaqların ömrünün ən əziz xatirəsinə dönür. Heydər Əliyev Fondu uşaq evlərində valideyn himayəsindən uzaq böyüyən gənclərin toy mərasimlərini təşkil etməklə, bu şənliklərə qatılmaqla, gənclərə xeyir-dua verməklə onların sabahına yaşıl ışıq yandırır. Fondun kimsəsiz uşaqlarla bağlı ən unudulmaz tədbirlərindən biri də Mehriban Əliyevanın təşəbbüsü ilə uşaq evlərində tərbiyə alan, yaşı 18-dən yuxarı olan qızlar üçün 50 mənzillik, 100 nəfərlik yaşayış binasının tikilməsi oldu. Mehriban Əliyeva şəxsən bu binanın açılışında iştirak etdi. Binanın istifadəyə verilməsi çoxdan bəri ictimai narahatlığa səbəb olan ciddi bir problemin həllinə yol açdı. Əvvəllər uşaq evlərini tərk edən qızlar taleyin hökmünə buraxılır, onların sonrakı həyatını izləmək mümkün olmurdu. Amma son dərəcə ağır və qlobal əhəmiyyətli bu layihənin də reallaşması məhz Azərbaycanın birinci xanımının diqqəti sayəsində mümkün oldu. Hər cür şəraiti olan, bütün zəruri avadanlıqla təchiz olunan mənzillər kimsəsiz, valideyn himayəsindən məhrum gənc qızların istifadəsinə verildi.